بسم الله الرحمن الرحيم. إنما المؤمنون إخوة فأصلحوا بين أخويكم واتقوا الله لعلكم ترحمون. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. اللهم صل على محمد وآل محمد وعجل فرجهم. قال أمير المؤمنين علي بن أبي طالب عليه السلام: إنما البصير من سمي فتفكر ونظر فأبصر وانتفع بالعبر. Salam əziz və hörmətli tamaşaçılar. İmam Hüseyn əleyhissəlam adına olan televiziyada bir daha xoş gördük sizi. Bizim söhbət etdiyimiz mövzu daimi olaraq İslam əxlaqı söhbətləridir. İslam əxlaqından bəhs edirdik. Keçən verilişlərimizdə insanın tərbiyyət və təlimində mühüm rol oynayan yoldan biri də ibrət, gördüyünüz hadisələrdən ibrət almağın önəmi idi. Və bu haqda biz söhbət elədik. Həzrəti Yusif Peyğəmbərin adına olan surədə 111-ci ayəsini bəhs etdik. Və o ayədə Allah Teala buyururdu ki, ibrət Peyğəmbərlərin hadisələrində ağıl sahibləri üçün böyük ibrət vardır. Və bu haqda biz bəhsimiz oldu. Bugün isə bəhs edəcəyimiz mövzu ibrət almağın tərbiyə baxımından hansı, ibrət almağın hansı tərbiyəti nəticələri var. Yəni, insan bir hadisədən əgər ibrət alarsa, hansı tərbiyəti nöqtələri, nəticələri əldə etmiş olar? Yoxsa ibrət almağın mənası bu deyil ki, insan sadəcə olaraq nəyisə oxuya, üstündən keçə, nəyəsə baxa və fikirləşməyə. Xeyr, ibrətin mənası bundan ibarətdir ki, insan zahiri şeylərə baxar. Zahiri şeylərə baxar və o zahirə baxaraq batinə keçid eləyər. Batinə keçid eləyər və dərindən də olsa və dərindən də olsa o hadisələri düşünər və o hadisələrdən bir örnək və ibrət əldə eləmiş olar. Bayaq verilişimizin əvvəlində Əli əleyhissalamdan bir hədis oxudum. Əli əleyhissalam bu hədisində buyurur ki, İnnəməl bəsiru mən səmiyə fətəfəkkərə və nəzərə fəəbsərə və ntəfəə bil ibər. Birinci təsir ki, ibrət insanın tərbiyəsində o təsiri qoyur nəticə itibarilə, o, bundan ibarətdir ki, insan ibrətdə insanın gözü açılar, bəsirəti açılar. Bir şeyə baxar, düşünər və gələcəyi görən olar. Əli əleyhissalam da bu oxuduğum hədisdə ona işarə edir. Buyurur ki, bəsir olan şəxs, gözü açıq şəxs, gələcəyi görən şəxs o şəxsdir ki, mən səmiyə fətəfəkkərə. Bir sözü eşitsə, belə deyək, tez tullanmaz. Onun haqqında fikirləşər. Nə üçün? Nəticə almaq üçün. Məsələn, bir dastan oxudu, üstündən keçməz. İstər dini, istər qeyri-dini dastan oxudu, üstündən keçməz, fikirləşər üstündə. Fikirləşərkən, və nəzərə fəəbsərə. Gözü açılar. Gözü açılar. Ondan sonra neyini yer? Fəntəfəə bil ibər. İbrətlərdən xeyir aparar. Əvvəl dastan üzərində fikirləşir. İbrətli hadisə üzərində. Ondan sonra fikirləşəndən sonra fənəzərə və əbsərə. Baxar,
və gözü açılar, qəlbi açılar, düşüncəsi ona bir nəticə verər, nəticə verəndən sonra ibrətdən neyniyər? Bəhrə aparar, xeyir aparar və onun üçün bərəkətli olar. Və digər hədisdə Əli əleyhissalam buyurur, Rəhiməllahu imrən təfəkkərə və ətəbərə fəəbsərə. Allah bağışlasın, rəhim eləsin, belə deyək, o kişiyə, o şəxsə ki, bir hadisə üzərində fikirləşər və ibrət alar. İbrət aldıqdan sonra gələcəyi görən olar, bəsirəti açılar. Və odur ki, əziz və hörmətli cavanlar, hörmətli tamaşaçılar, birinci şey ki, insan ibrətdən tərbiyə üslubu olaraq istifadə edir və nəticə əldə edir, o budur ki, insanın bəsirəti açılar. İctimai bəsirəti açılar, mədəni bəsirəti açılar. Hər bir cəhətdən nədir? Bəsirəti açılar və uzaq görən olar. Amma ikinci nöqtə ki, biz onun haqqında nəticə etibari ilə əldə etmiş olarıq, o bu nöqtədir ki, o bu təsirdir ki, ibrət təcrübələri bir-birinə nədir? Adlatmaq və keçirmək deməkdir. Məsələn, keçmişdə bir hadisə baş verib, müəyyən bir peyğəmbərin Qur'an-ı Kerimdə hadisəsi baş veribdir. Biz o hadisədən ibrət alaraq, o peyğəmbərin təcrübələrini nədir? Əldə edirik. Təcrübələri əldə edirik və bu təcrübələr bizim üçün bir keçid olur. Bir böyük təsirə malik olur. Hədislərin birində bu cür nəqli olunur ki, İnnəməl aqilu mən vəzəət hud təcarubu. Ağıllı şəxs o şəxsdir ki, təcrübələr onda təsir qoysun. Təcrübələr onda bir ibrət təsiri qoysun. O ağıllı şəxsin xüsusiyyətləridir ki, təcrübələr onda nədir? Təsir qoyur. Əli əleyhissalamın İmam Həsən əleyhissalama yazdığı məktubda, Nəhcülbəlağənin 31-ci məktubunda çox məşhur və örnək alacaq bir sözü vardır. O söz bundan ibarətdir ki, Əli əleyhissalam öz vəsiyyətində İmam Həsən əleyhissalama bu cür yazır. Ey bunəyyə, ey mənim oğlum, inni və in ləm əkun umirtu umurə mən kanə qəbli. Ey mənim oğlum, məndən qabaq yaşayan insanların ömrünü yaşamadım. Bəs neyi nədir? Fəqət nəzərtu fi əmalihim. Fəqət mən onların əməllərinə baxdım, birinci görəcək işim bu oldu. Baxın, məndən qabaqki peyğəmbər hansı hərəkəti elədi? Məndən qabaq yaşayan zalim patişah hansı hərəkəti gördü? Mənim fəqət işim onların əməllərinə nədir? Baxmaq oldu. İkincisi, və fəqqərtu fi əxbarihim. Onların bu hadisələrində, üzərində bu xəbərlər ki, bizə gəlib çatmışdı peyğəmbərlərdən və yaxud müəyyən hakimlərdən, onların üzərində mən düşündüm. Və sirtu fi asarihim. Və onların bu asarlarının, ki, dünyada onlardan bir asar qalıb, təsirləri qalıb, məsələn, bir şahın sarayı qalıb, bir peyğəmbərin ziyarətgahı qalıb, bir patişahın tikdirdiyi məscid qalıb, bir patişahın gördüyü xeyir iş qalıb, bunları mən gəzdim, dolaşdım və bunlara baxdım. Bunlara baxdım, bunlardan mən ibrət aldım. Və deyir, mən onlardan biri oldum. Əleyhissalam buyurur, Oğlum Həsən, mən bunlara baxdım, bunlardan biri oldum sadəcə. Yəni, müsbət mənada biri oldum ki, bunların o yaşadıqlarını, etdiyi əməlləri mən gördükləri əməllərdən ibrət aldım və onlardan biri oldum. Və bir cür oldum ki, güya əvvəldən axıra kimi onlarla yaşamışam, onlarla birlikdə olmuşam.
فَعَرِفْتُ سَفَّةَ ذَٰلِكَ مِنْ كَدَرِهِ وَنَفْأَهُ مِنْ زَرَرِهِ Və bu hadisələrdən ibrət aldım və bu hadisələrin xeyrini və zərərini tanıdım. Xeyrini və zərərini tanıdım. Və bu hadisələrin məlum olmayan cəhətini, yəni zərərli cəhətlərinin hamısını tərk elədim. Yəni, həqiqətən də insan əgər Əli əleyhissalamın sözünə diqqət eləsə, həqiqətən tarix və yaşayış bu cürdür. İnsan gərək baxa və düşünə və ibrət ala. İbrət alsa, elə bil o peyğəmbərlər və padişahların zamanında yaşayıb. Və odur ki, təcrübələr insana intiqal olur, insana keçid eləyir. Amma üçüncü təsir kimi qeyd etmək istərdim, ibrətin tərbiyyət baxımından təsiri və nəticəsi nədir? Üçüncü bundan ibarətdir ki, insan xətalardan çəkinər. Baxın, əgər biz bir tarixdə oxuyuruqsa, filan padişah, filan müqavilədə filan xətanı elədi, insan həyatında çalışır o xətanı eləməsin. O xətalardan insan nədir? Uzaq olsun. İbrətin bu üçüncü tərbiyyəti təsiridir. Hədislərin birində nəql olunur ki, Əl-ətibaru yəqudu ilə rüşd. Hansısa müəyyən hadisədən ibrət almaq insanı inkişafa doğru aparar. Yəni, bir hadisəyə baxıb ibrət alırsan, xətalardan çəkinirsən və yaxud müsbət nöqtələri əldə edirsən. Bu bir tərbiyyəti mesajdır ibrətdən bizim üçün. Digər mesaj ki, bizim üçün tərbiyyətdən, ibrətin tərbiyyətindən əldə edirik, o budur ki, tərbiyyət insan həyatında, ibrətin tərbiyyəti cəhəti insan həyatında bundan ibarətdir ki, tərbiyyət alacağımız şey bir çırağa oxşuyur. Bir çırağı elə bil qaranlıq gecələrdə əlində tutub addımlayırsan və istədiyin hədəfə çatırsan. Əgər biz Qur'an-ı Kerimə diqqət eləsək və bir peyğəmbərə peyğəmbərlikdən qabaqçı dövrünü, həyatını bir neçə yerə bölsək, uşaqlıq dövrünü bir peyğəmbərin və onun cavanlıq dövrünü, peyğəmbərlikdən qabaqçı dövrünü, peyğəmbərlik dövrünü, ta ona vəhi nazil olan dövrü baxıb diqqət eləsək, görərik ki, bu dövrün hamısında müəyyən hərəkətlər var. Bu dövrün hamısında elə bir hərəkətlər var ki, həqiqətən bizi həyatdakı qaranlıqlardan çıxardır. Əgər Məhəmməd Peyğəmbərin həyatına diqqət eləsək, onun yetim böyüməsi, hansı çətinlikləri görməsi, İslam yolunda, tohid yolunda hansı mübarizələri etməsi bizim üçün din təbliğimizdə, imanımızı, eytiqadımızı saxlamaqda bir çıraqdır. Və odur ki, ibrətin tərbiyyət alacağı və tərbiyyəti təsir nöqtəsi də nədir? İnsanın tərbiyyətin, belə deyək, ibrətin insan həyatında bir çıraq olmasıdır. O çıraq ki, insanı hidayətə və düzgün yola yönəldir. Əli əleyhissəlam hədislərinin birində bu cür buyurur ki, وَاَتَبَرَ بِمَا مَزَا O hadisələr, ibrətli hadisələr ki, keçdilər. مَزَا مِنَ الدُّنْيَا Dünyada baş verdi və keçdilər. لِمَا بَقِيَ مِنْهَا Onlardan bəziləri ki, bu dünyada nədir? O hadisələrdən qaldı bizim ibrət almaq üçün oxşar hadisələr. فَاِنَّهَا بَعْزَهَا يَشْبَهُ بَعْزًا Bu keçmiş hadisələr, bugün hadisələrlə müqayisə etdikdə bəziləri bəzilərinə oxşuyurlar. Və axiruha lahiqun bi əvvəliha. Sonrakı hadisə, əvvəldə baş verən hadisələr üçün nədir? Bir bağlılığı var, bir zincirvari, oxşarlığı, bağlılığı var. Və kulluha hailun mufariq. Bunların hamısı nədir? Bu hadisələrin hamısı bütün halda bir yerdə qalan deyil, bir-birindən ayrılandır. Və odur ki, həyatda olan hadisələrin keçmişdə və gələcəkdə baş verən
hadisələrin hamısının bir-birinə oxşarlığı var. Mümkündür cüz'i bir fərqləri, balaca bir fərqləri olsun, amma ümumi hədəf baxımından bu peyğəmbərlərin zamanında baş vermiş hadisələr, keçmiş padşahlar zamanında baş vermiş hadisələr və bu günlə müqayisə etsək, nədir? Elə bir fərqi olmasın ümumi baxımdan. Amma mümkündür cüz'i bir fərqləri olsun. Və odur ki, tərbiyyətin təsiri, yəni ibrətin, tərbiyyəti nöqtəsi olaraq bizim istifadə edəcək böyük təsirlərimiz var ki, onlardan bir neçəsinə işarə etdik, mühüm təsirlərinə işarə etdik və odur ki, inşallah Allah Taala bizi bu həyatda keçmiş olan hadisələr üzərində düşünərək gələcəyi görən insanlardan və ibrət alacaq insanlardan qərar versin inşallah. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh. Ya kashifan nawaya ya aliman khafaya.